Həftənin sürücülər üçün daha bir məyus edici xəbəri də Dövlət Gömrük Komitəsindən gəldi. Belə ki, Gürcüstan nömrəli avtomobillərə nəzarət gücləndirildi. Səbəb bu cür sürücülərin hər 3 aydan bir ölkəni tərk edərək geri qayıtması, bununla da gömrük rüsumundan yayılmasıdır. Təbii ki, sürücülər də narazıdır. Onlar da tələb olunan rüsum və depozitin həddən artıq yüksək olmasından şikayət edirlər. Elçin Mirzəyev hər iki tərəfin fikirlərini öyrənib. Mən bu maşını bu da almaq üçün qədər 20-19 min pul yığam. O da mənim imkanım yoxdur. Gürcüstan da maşını 3 min, 2 minədir. Bunu 3 aydan beləmişlər, gəlib gəlirdi yaxşı. İndi bunu mən necə eləyim? Xarici dövlət nömrə nişanı ilə avtomobil sürənlərin qorxduqları başına gəldi. Onlar əsasən Azərbaycan vətəndaşları olsa da avtomobili Gürcüstandakı qohum tanışan adına alıb sürürdülər. Azərbaycanda 3 ay qaldıqdan sonra hər hansı xarici ölkəyə giriş-çıxış etməklə yenidən bu hüquq əldə edirdilər. Lakin artıq Dövlət Gömrük Komitəsi bu cür halları məhdudlaşdıracaq. Görünür, məhdudiyyət tətbiq olunandan sonra Azərbaycanda nə əcnəbilərə, nə də ölkə vətəndaşlarına xarici nömrəli avtomobil sürmək sərf edəcək. Depozitdə elə bir qiymət deyirlər ki, buranın rastmuşkasında baha başa gəlir. 5000 manatlıq maşını gətiririk bura, gəlir maşın üstümüzə 12-13 min manat oturur. İnsanlar məcbur olur ki, gedib hansısa bir gürcünün adına maşına form tələsinlər, qeydiyyata salsınlar. Sonra gəlib burada sürürlər, 3 aydan bir gedib gəlirlər. Bunu məhdudlaşdırmanın nə yeri var ki? Bu günə də avtomobillərin bu qaydada ölkəyə gedib gəlməsində heç bir məhdudiyyət olmayıb. Əslində, sürücülərə də lazım olub-olmadı ölkəni 3 aydan bir tərk etmək sərfəli deyil. Amma gömrük rüsumundan yayılmaq üçün onlar bu yolu seçirdilər. Bunun səbəbini otursun, fikirləşsin gömrük mütəxəssisləri ki, bu nədən baş verir? Çünki sənin qoyduğun qiymət bahadır. İnsanların ona əli çatmır. Sən əl çatan qiymət tətbiq etsən, o insanlar da gedib elə öz Azərbaycanın milli nömrələrini taxar. Azərbaycan bayrağı ilə maşın sürər. Yəni, insanlar ona məcburdur. Kepindən eləmir heç kim bunu. Dövlət Gömrük Komitəsindən isə qanunda hər hansı bir dəyişikliyin baş vermədiyini, bunun sui-istifadə hallarının qarşısını almaq məqsədi ilə edildiyini deyirlər. Qanun vericilimizdə hər hansı bir dəyişiklik baş verməyib. Sadəcə biz işbazların qarşısını almışıq. Eyni nəqliyyat vasitələri 90 günü başa çatdıqdan sonra qonşu ölkələrdən keçərək, təzələnən nəqliyyat vasitəsinin nömrəsini dəyişərək, qaçaqmalçılıqla da olsa bu nəqliyyat vasitələri ölkə ərazisinə daxil edib burada istismar etmək istəyirlər. Sadəcə sistem təkmilləşib, yəni bu günə qədər insan bunu araşdırırdısa, bu gün sistem bunu avtomatik olaraq PIN koduna görə, vəsiqəsinə görə, onun pasport nömrəsinə görə araşdırır ki, bu nəqliyyat vasitəsi ilə 3 ay gələ bilərdi, o da dolub. Komitənin araşdırmalarına görə Azərbaycanda xarici ölkələrin dövlət nömrə nişanı ilə sürülən avtomobillərin sayı sürətlə artıb. Gürcüstandan gələn nəqliyyat vasitələri Gürcüstandan gəldiyinə baxmayaraq və Gürcüstanda daimi qeydiyyatda olmağına baxmayaraq ən yaxın sərhədə Biləsuvar Gömrük Sərhəd Buraxılış məntəqəsinin istiqamətini ölkədən tərk edib və 1 saat, 2 saat sonra geri qayıdaraq yenə də 90 gün müddətində idarə olunur. Cari ilin 10 ay ərzində ölkə ərazisində 576.509 minik nəqliyyat vasitəsi gəlmişdir ki, bunlardan 273.958-i və ya 48%-i xarici dövlətlərdə daimi qeydiyyatda olan müvəqqəti gətirilmiş nəqliyyat vasitələri idi. Keçən il müvafiq dövrlə müqayisədə 90 min artmışdı. 2017-ci ildə 120 min, 2018-ci ildə 180 min və bugünkü günə qədər 10 ay ərzində 273 min artıq nəqliyyat vasitəsi gətirilmişdir ölkə ərazisində. Məhdudiyyət tətbiq olunandan sonra belə avtomobilləri 3 aydan bir xarici ölkəyə keçdikdən sonra Azərbaycanda idarə etmək çətinləşəcək. Belə ki, artıq xarici nömrəli avtomobillər il ərzində ölkəmizdə yalnız 3 ay qala bilər. Müəyyən istisnalar olsa da bu ümumi mənzərəni pozmur. Ekspertlər hesab edir ki, bütün bunlar avtomobil bazarına da təsirsiz ötüşməyəcək. İlik köyünə olan xidmət sferasında istifadəsi üçün daha çox nəzər tutan avtomobillərin qiymətlərində cüzi volatilliyin artımın olacağı gözlənir və güman olur ki, bu nəticə etmən həm xidmət sektoru, həm də avtomobil bazarında qiymətlərin artması formasında təsir göstərə bilər. Bu ilin 10 ayında Azərbaycan Gürcüstandan 188 milyon dollarlıq 17.504 ədəd avtomobil idxal edib. Ölkəmizdən Gürcüstanın avtomobil bazarına axan valyutanın həcmi ilin sonuna dək 200 milyon dollara dək çatacaq. Onda belə bir haqlı sual yaranır. Məcə Gürcüstandakı sərfəli avtomobil bazarını
Azərbaycanda da yaratmaq olmazmı? Əlverişli coğrafi mövqeyimizlə Rusiya, Orta Asiya və İran bazarı da daxil olmaqla bir çox ölkələri asanlıqla əhatə edə bilərik. Mütəxəssislər bunu mümkün sayır. Bunun üçün sadəcə qanunvericilikdə müəyyən dəyişikliklər edib lazımi addımlar atmaq yetərlidir. Azərbaycanın Gürcüstandan aldığı avtomobillərin sayının ötən ilə müqayisədə 2 dəfədən çox artdığını nəzərə alsaq, belə davam edərsə, ölkədən hər il 100 milyonlarla valyutamız axmaqda davam edəcək.